Təhlükəyə yaşamaqdan tap ezmişik. Cəmatı basıb yer bu itlər. Nə qayraq, nə inək bunlarla? Babı daşlarla rahatı dolu. Siz Allah ehtiyatlı olun. Bura Qobu Park deyilən ərazidir. Sakinlərin qaynar xəttimizə etdiyi müraciətdə bildirildi ki, onların həyatı təhlükədədir. Biz də çəkiliş qrupumuzla sözü gedən əraziyə yollandıq. Sakinlər ərazidə sahibsiz itlərin çoxluğundan şikayətçidir. Deyirlər ki, onların nə gecəsi, nə də gündüzü var. Körpü uşaqdır, çıxır çörə, qışqıra-qışqıra, qorxa-qorxa gəlirlər ki, iç cümdü üstümə, iç cümdü üstümə. Bilmirik nə qayraq, nə inəyək. Toxunmuruq, deyirlər, toxunsanız sizi cərməliyəcəklər, nə inəyəcəklər. Və nə inəyək, bu cəmatı basıb yer bu itlər. Nə qayraq, nə inəyək bunlarla? Təxmin nə qədər olur? Məsələn, sürü ilə getdi. Valla olmasa bir 20 dənə, 30 dənə it var burada. Körpə uşaqlar çölə çıxa bilmirlər, oynaya bilmirlər. Özümüz işə gedəndə qəfətən qarşımıza sürü ilə çıxırlar. Hətta sürü ilə çıxırlar. Qorxuruq, narahat oluruq səslərindən də, özlərindən də. Bir tədbir görən yoxdur. Bax bu əraziyə bir baxıb tədbir görən yoxdur. Dədə-baba yurtlarından didərgin düşən məcburi köçkünlər bura yerləşdirildikləri gündən problemlərdən qurtula bilmədiklərini deyirlər. Qobu Park sakini Abdullayeva tamam bildirir ki, o şəxsən bir neçə dəfə aidiyyatı qurumla əlaqə saxlasa da dərdlərinə çarə tapan olmuyor. 30 ilin zərbəsi deyib. Hamı təzikli, ürək xəstəsi, nə bilim, hiç həyəcan içində yaşayan insanlar. Mən axşam 5 dəqiqə hava ala bilmirəm. Çünki blokun ağzına atan elə gəlirlər. Buna əsasən götürdüm mən keçən yay. Toplam qurumuna zəh vurdum. Belə setka kimi şeylərlə 5-6-sını apardılar. Sonra ikinci dəfə zəh vurdum ki, niyə gəlmirsiniz? Gəldilər, dedilər, xanım, heç cürə biz buradan tutub apara bilmərik. Çox təhlükəli itlər var burada. Yəni, həyatımız təhlükə altındadır. Uşaq var, körpə var, yaşlı var. İtdir, dil bilmir, danışmaq bilmir. Tutdu, tutdu, uzaq olsun. Az dərd çəkməmişik, indi də qudurmuş itlər tutsun, bizi şişkast eləsin ömrümüzün bu vaxtında. Sakinlər deyirlər ki, məsələ ancaq onları maraqlandırır və əraziyə birbaşa cavabdeh olan JEK bununla bağlı heç bir məsuliyyət daşımır. Məsələni aydınlaşdırmaq üçün ərazi üzrə Qaradağ rayonu Qobu Park yaşayış kompleksinin mənzil kommunal istismar idarəsinə yollandıq. Özünü səlahiyyətli şəxs kimi tanıdan Hümbət Həziyev bildirdi ki, onlar aidiyyatı quruma bir neçə dəfə problemlə bağlı şikayət ediblər. 15 dəfə zəng eləmişəm, Allah haqqı. Yoxlaya bilərlər nömrəmi. Özüm də sahə nəzarətçisiyəm. Hər gün əraziyəm. Qobu 1, Qobu 2, Qobu 3. İtlər qoymur ki, cəmaat zibil yeşiyinin yaxınına gedə. Qorxurlar. Qadınlar qorxur, kişilər qorxur. Qormayan qorxur, qorxan da qormur da. Uşağa verilər, aparır, uşaq atır, yox, zibil ərazini qoyub qırağa gəlir. Yeşiyi atmır. Hara müraciət eləmişsiniz? Toplan şirkəti, bizdə nömrəsi var. Toplan firması, nədir, elə qurum var. Ora zəng edir, gəlir, gəlirlər. Bilmirəm, aparırlar, yenə görür, həmin itlər buradadır. Çoxu da qızım, çoban itləridir. Qulaqları kəsilmiş. Gecə səhərə kimi 21-ci binanın dalına qoymur yatmağa. Səhərə kimi. Çölə çıxa bilməzsən. Qurum olaraq nə deyirlər? Olur, deyirlər, gəl, vapacaq, amma gəlmirlər. Məsələ ilə bağlı Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Departamenti Sanitariya və Texniki Təmizlik İdarəsinin toplan sahibsiz itlərə qayğı mərkəzi ilə əlaqə saxlamağa çalışsaq da, zənglərimiz cavabsız qaldı. Ləman Abbaslı, Elmir Həsən, Yenə Avaz TV.